Геннадий Снегирев. Дарға. Yazda dağların başında qar olsa da, ətəklərində edilviz çiçək açır. Yaşıllaşmış sidr ağacının budaqları arasında ala qarğanın mavi lələkləri gözə çarpır. Burada günəş aşağılarda, vadilərdə olduğunun daha çox işıq saçır. Qara qarğa dinməzcə dağların başında dolanır. Uzaqlardan onun qanadlarının şapıltısı eşidilir, hətta dağ çayı da onun səsini batıra bilmir. Qarğa isə yavaş-yavaş bir zirvədən o birinə sarı uçur. Görəsən, xəstə dovşan balası yoxdurmu? Bəlkə kəklik balası anasından ayrı düşüb. Dovşancığaz otların arasında elə gizlənib ki, kəklik balası yerə elə sinib ki, gözə dəymir. Hamı qarğadan çəkinir. O qarıldayanda hətta maral da diksinib həyəcanla ətrafına nəzər salır. Qarğa geri əli boş qayıdır. Çox qocalmışdır. Qayada oturub xəstə qanadını qızdırmaqdan başqa əlacı qalmır. 100 il, bəlkə də 200 il əvvəl qarğanın qanadına möhkəm soyuq dəymişdi. İndi isə ətrafda bahar gəl-gəl deyir. O isə tək tənha qalır.